Refurbished cihazlar alınar mı? Bu videoda bu sualın cavabını tapa bilərsiniz. Gəlin ilk öncə refurbished cihazların nə olduğuna yaxından baxaq. Bu cihazlar daha çox bizim bazarda refresh və yaxud da ref adı altında satılan cihazlar. Geniş açıqlasaq, yenilənmiş cihazlar. Və təbii ki, yenilənmiş cihazlar özü də 3 kateqoriya bölünür. 1. Rəsmi istehsalçı tərəfindən, 2. Sertifikatlı hər hansı bir şirkət tərəfindən, buna misal eBay göstərmək olar. 3. Üçüncü tərəf və yaxud da ikinci əl deyilən mağazalar və yaxud da ki, hansısa servislər tərəfindən təmin edilən telefonlar. Bu cihazların populyar olmasındakı səbəb qiymətlərinin aşağı olması. Yəni, normal bir iPhone-u siz rəsmi mağazasında 1000 dollara alırsınızsa, refresh aldıqda haradasa 200 dollar daha ucuz almış ola bilirsiniz. Yenilənmiş cihaz almaqda əsas səbəblər 1. Uyğun qiymətli olması, 2. Demək olar ki, eyni keyfiyyətdə olur bir çoxu, yəni ki, orijinalla birə-bir keyfiyyətdə olur. Üçüncü bir səbəb ətraf mühiti qorumaq adı ilə deyilir. Təbii ki, bu cihazların istehsalı daha da ucuz başa gəlir, çünki bunda 1-2 detal dəyişib, təkrar paketləyib satırlar. Bir başqa səbəb isə rəsmi olduqda qarantiyada əldə etmiş ola bilirsiniz. Bu cür cihazları əldə etməkdə risklər nədir? Bu cür cihazları əldə etməkdə əsas risklər, sizdən əvvəl o cihaz necə işlənib onu bilmirsiniz. İkinci bir səbəb isə keyfiyyətinin dəyişkən olması, yəni bunun hansı səbəbdən geri çağırılması, onun təmirindən sonra hansı problemlərlə qarşılaşacağınızı bilmirsiniz. Və üçüncüsü də ki, qarantiya bəzən olmur bu cür cihazlarda, ona görə də risklidir. Yenə də mən rəsmi, yəni birinci kateqoriyadan olan rəsmi malların və yaxud da əmsalda ikinci kateqoriyadan sertifikatlı rəsmi yenilənmiş malların alınmasının tərəfdarıyam. Yəni burada hər hansı bir problem olacağını düşünmürəm. Çünki bunu əgər ofisial satıcısı, rəsmi satıcısı bunu yenilib satırsa, burada demək olar ki, bu bir çox testdən keçir, bu yoxlanılır və birə-bir eyni keyfiyyətdə olduqdan sonra bu paketlərim satışa çıxır. Yəni elə bunu detallı dəyişdim, satdım deyə bir şey yoxdur. İzləyiciniz üçün təşəkkürlər, ümid edirəm bu video faydalı olmuşdur.